Bismillahirrahmanirrahim. Mina Vasif, Əymən Zidan, Hüseyn İcac, Qasim Məlhər, Əli Şəqir, Xalid Əl-Amir və başqaları fəqihlərin imamı fiqhlər. Caferus Sadiqun nurun şa'a bil ilmi fe erşed La yudaha fi tuqahu ve bil haqqi mueyyed Caferus Sadiqun nurun şa'a bil ilmi fe erşed La yudaha fi tuqahu ve bil haqqi mueyyed علمه علم الرسول رأيه السهم المسدد كيف لا يرقى الثريا كوكب من آل أحمد صفوة من أصفياء وسليل الأنبياء ده إمام الفقهاء واسمه Filmin rejissoru Sami Əl-Cənadi. iyirmi səkkizinci hissə. Bu nə yerdir belə? Ey Səxir, sən əvvəllər buranı tanıyırdın? Bəli dostum, bəli. Burada mənim çoxlu xatirələrim var. Gəlin hələlik burada biraz dincələk. Gedək. Gedək. Ey Allah kömək ol. Özün kömək ol. Ay Allah. Nənəcan, o qaydacaq. Mən əminəm, o qaydacaq. Onlar hamısı evlərinə sağ-salamat, qələbə ilə qaydacaqlar. İnana bilmirdim ki, nəvələrimdən hansısa yanıma sağ-salamat qaydacaq. İndi yenə getdi. Nə bilim, qaydacaqlar ya yox. Bilmirəm, bilmirəm. Bilmirəm. Qaydacaq xalacan. Mütləq. Ürəyimə damıb ki, qaydacaq, inan. Ay Asim, ay Səxir. Onların fikrini yayındırın. O nə etmək istəyir? Məyər Səxri tanımırsan? Fikrindən nə keçdiyini heç kim bilmir. Deyəsən onlar onu görmədilər. Dağılışın. Gedək. Biz ona kömək eləməliyik. Tez olun.
Adın nədir əskər? İlyas, Haralısan? Saydalıyam. Bəs burada nə işiniz var? Yola nəzarət eləyirik. Buraya ilə ən yaxın olan şəhərin məsafəsi Mahir atlı üçün 2 və yaxud 1 gün yarım yoldur. De görüm, burada nəyi güdürdünüz? Cəld ol. Cavab ver. Biz səndən zarafat eləmirik. Tez ol. Nə görmüsünüz ki, buranı güdürsüz? Məni əsəbləşdirmə. İkinci dəfə soruşmayacağam. Cavab ver. Buranı nəyə görə nəzarətdə saxlayırsınız? Eşitdiyimizə görə Xorasandan bura ordu gəlir. Biz onun gəlişini gözləyirik ki, hazırlığı və sayı barədə ordumuza xəbər verək. Bəs həmin o ordu buradan gəlib keçdi? Yox. Eşitdiyimizə görə o Mosula tərəf hərəkət eləyir. Hara? Onlar Zab adlı yerdə görüşəcəklər. Biz Zaba bir günə çata bilərik. Bəs mən? Məndən nə edəcəksiniz? Nə olar, xahiş eləyirəm. Buraxın gedim aləmin uşaqlarımın yanına. Yaxşı, çıx get. Amma söz verməlisən ki, birbaşa evinə gedəcəksən, ailənin yanına. Söz verirəm. Buraxın çıxıb getsin. Sonra gəlin görək nə fikirləşirik. Gördünüz? Allah zalimlara lənət eləsin. Ağam İbrahim İmin Muhammedə Allah rəhmət eləsin və müsibətinizdə sizə kömək olsun. Allah səndən razı olsun, Əbbas eləmə. Həyatın boyu bizə qarşı həmişə düzgün olmusan. Mən Ali Muhammedin nökəriyəm. Allah sənə əcr versin, ey Əbas eləmə. Sən bizim böyük qardaşımızsan. Peyğəmbər əhl-i beytinin dayağısan. Bu mənim üçün böyük şərəfdir. İndi isə icazənizlə qulluqçuma tapşırım ki, sizin üçün yemək və yatmaq üçün tədarük görsün. Tez olun, gizlənin. Saxır. Ay dəli, az qala sən öldürmüşdüm. Bacarmazsan. Mən ələ salmısan? Qılıncım sinənə dirənmişdi. Çünki mən sənin qardaşınam. Çünki səni axtarıram. Çünki nənəmiz ümidini itirmişdi ki, sən qayıdacaqsan. Bacımız Şeymə güclü və şücaətli bir qız olub. Bura nəyə görə gəlmisən? Mən də sən və buradakiların gəldiyi şey üçün gəlmişəm. Ali Mühəmmədə kömək üçün gəlmişəm. Qardaşlar, bizə daha bir cəngavər qoşuldu. Xoş gördük. Xoş Salam. gördük. Gedək Salam. Yasim. Gəl. Buyur. Gedək. Ey Bəni Ümeyyə, and olsun Allaha, cəmaat əlinizdən təngə gəlib. Mən də, Ali Muhammeddən olanlar da həmçinin. Bu kimin işidir? İmam İbrahimi zalimlar öldürdü. Abbasla Mənsursa siyasətdən heç nə anlamırlar. Bu işdə o qədər təcrübəmiz yoxdur ki, ümmətin taleyini bu işi bacaran adama tapşıraq. Buna layiq olan ancaq Ali Muhammeddən olandır.
Əks halda bütün səylərimiz puç olacaq. Bəs birdən mənim işimin üstü açıldı. Onda hər şübhə üstündə qan axıdılan vaxt məni kim xilas eləyəcək? Bunun həllini ancaq onlara məktub yazmaqda görürəm. Mən Əbu Müslim Xorasaniyə yol tapmalıyam. Bunu tək eləyə bilmərəm. O qılınc sahibidir və onunla aramızda bir günlük məsafə var. Mən sənin Əbu Müslim Xorasaninin yanına getməyini istəyirəm. Amma bu ikimizin arasında sirr olaraq qalmalıdır. Yaxşı, ey Əbu Sələmə. Səni eşidirəm. Ona de ki, Əbu Sələmə çox narahatdır. Çünki Abbas və Mənsur İbrahim kimi nüfuzlu deyirlər. Seçim eləmək üçün onları əl övladları ilə bəyin Abbas arasında qoymaq istəmirəm. Amma qorxuram ki, razı olmayalar. Bunu ona de. Tələs və tez qayıt. Bizim süsləşməyimiz Bəni Üməyyənin hakimiyyətini möhkəmlədir. Bizim isə hakimiyyətimizi və ordumuzu laxladır. Cəmaat bizim ətrafımızdan dağılışa bilər. Get. İmam İbrahimin ölümü bizi pis vəziyyətə salıb. Əvvəlki halımıza qayıda bilərik. Görəsən biz qələbə çalsaq necə olacaq? Mədinə şəhəri. Ya Əbu Əbdillah, eşitmişik ki, Bəni Abbasilərdən bir neçə nəfər onlara rəhbər olasan deyə yanına gəlib. Bu belədir, ey ağam. Sizin arzu etdiyiniz çox uzaqdır. Ağam, valla biz sizin dövlətinizi istəyirik və bütün günü Allahdan diləyirik ki, bizə həmin dövlətdə yaşamağı nəsib eləsin. Hələ onun vaxtı gəlib çatmayıb, ey Maviyyə. Ağam, bu kişi elçidir. Sizə məktub gətirib. Əssalamu aleyküm və rəhmətullah. Əleykə salam və Salam və rəhmətullah. rəhmətullah. Məktubunu mənə ver. Bu məktub Əbu Müslim Xorasanidəndir. O, Abbasilərin sərkərdələrindən biridir. Mənə yazaraq deyir, cəmaatı Əhl-i Beytin məhəbbətinə dəvət etsən, Allah bizə ölkəni idarə etmə imkanı verər və əgər onu istəyirsinizsə, mən sizə beyyət eləyirəm. Müfəssəl, ona belə yaz. Öz barənizdə yazdıqlarınız mənə çatdı və sənin məqsədini anladım. Ey Əba Müslim, nə sən mənim adamımsan, nə də zaman mənim zamanımdır. Vəssalam. Nə dedi? Heç nə demədi, yalnız bu məktubu verdi. Yaxşı, gedə bilərsən. Muhammed'in oğlu Cəfər-i Sadiq. Ay Allah. Bu qədər uzun sürən ayrılıqdan sonra indi Səxir gəlib səni xəstə görsün. Neyniyim Ayşəmə, məndən asılı deyil ki. Heç Asimlə Xədicəni demirəm. Demirdin ki, onların uşaqlarına özüm baxacağam, hə? Demişəm. Gedim otlardan dərman hazırlayım. Onlardan bir gün içsən sağalacaqsan, narahat olma. Özləri üçün istəyirlər. Görəsən bu barədə İmam Əba Əbdullahın fikri necə olacaq?
Əba Sələmə, onlarla neyniyək? Əssalamu aleykə ya Əbu Abdullah. Və aleyküməssalam və rəhmətullah. Buyur əyləş. Qulluqçu deyir ki, Əba Sələmədən məktub gətirmisən. Mənim ağam Əba Sələmə İmam İbrahimin ölümündən sonra sizin imam olmağınızı istəyir və sizə beyyət eləyəcəyinə söz verir. Bəni Abbasın böyüklərinə nə olub? Deyir ki, Əba Abbas və Əba Cəfər İmam İbrahim kimi deyirlər, Allah ona rəhmət eləsin. Sizsə imam olmağa layiqsiniz. Əba Sələmədən mənə nə? Bir halda ki, o mənim tərəfdarım deyil. Bu məktubu oxuyub nə fikirləşdiyinizi yazın ki, ona çatdırım. Cavab yazmayacaqsınız? Məktub özündə saxla və onu Əba Sələməyə qaytar. Mənim cavabım budur. Buludlar və kölgə? Yəni bu nə deməkdir? Ağam, Əbu Abbası görəndən sonra sizi hər şeydən xəbərdar eləyəcəm. O indi hardadır? Mən nə bilim hardadır? Ey Əba Sələmə, mən öz adamlarımızın yanında idim. Onlar dedilər ki, Əbu Abbas elə buradadır. Yaxşı. Onda sən biraz dincəl. Mən də görüm onun görüşü üçün münasib vaxt tapa bilirəm ya yox. Get. Görəsən o necədir? Görəsən sağ-salamat qayıdacaq? Ona yalvardım ki, bizə aidiyyatı olmayan müharibəyə getməsin. Ailəsini tək qoymasın. Heç balaca qızımızı da düşünmədi. Allah səni qorusun Səxir. Əbu Müslim Xorasaninin ordusuna qoşulmaq qərarına gəlmişəm. Bu halda mən əskərlərə daha yaxın olaram. Səncə bunun bizə bir xeyri olacaq? Əgər vaxtı çatıbsa, belə də olacaq. Ayrılığın bizim üçün çox çətindir. Amma biz istəyirik ki, sən müharibə və qılınclardan uzaq olasan. Əmin-amanlıqda olasan. Əgər biz döyüşə bilməsək, onda əmirliyə layiq olmarıq, ey Əba Sələmə. Şücaət xəlifəyə xas olan xüsusiyyətdir. Yox ağam, siz Allahın əmri gələnə kimi mənlə qalacaqsınız. Xilafət sizindir. Biz sizi qurban verə bilmərik, təhlükəyə ata bilmərik. Buyurun. Ağamız Cəfər Sadiq buyurub, Allahın bəndələrinə olan höccəti Peyğəmbərdir. Allahla bəndə arasında höccətsə ağıldır. Həqiqətən insanın dayağı ağıldır. Ağıldan nələr yaranır? Fitnə və fəhm, hafizlik və elm. İnsan ağlı ilə kamilliyə çatar. O yol göstərəndir, hər işin açarıdır. İnsanın ağlı nurdan qaynaqlanarsa, o adam alim, hafiz, zikr eləyən, gözəl və anlayan olur. Bununla o nəyin necə olduğunu bilər. Ona məsləhət verəni və ona alladanı tanıyar. Allahın Peyğəmbəri buyurub, Allahın salamı ona və ailəsinə olsun.
Ya Əli, cahillikdən pis fəqirlik, ağıldan da yaxşı dövlət yoxdur. Ağam Əbu Müslimə nə deyəcəm? Niyə ağam Əbu Abbası görə bilmirəm? Narahat olma. Sən bu məktubu ona çatdır. Özünə də tapşır ki, oxuyan kimi mənə cavab yazsın. Baş üstə ağam. Tələs. Mədinə şəhəri. Allahım, Peyğəmbər və onun ailəsinə salamını göndər. Qəlbimi və gözümü nurlu et. Dilimi nurlu et. Önümü, arxamı, sağımı və solumu nurlu et. Mənim nurumu əzəmətli et. Mənim üçün mənə cəmaat arasında yol göstərən nur ver. Səninlə görüşəcəyim gün nurunu mənə haram etmə. Əsselamu aleykə ya Əbu Abdillah. Və aleykə salam ey Əba Muhammed. Buyur əyləş. Səni bura gətirən nədir? Xəbər versəydin, özüm sənin yanına gələrdim. Məni bura gətirən vəsf olunmayan bir şeydir ya Əbu Abdillah. Bu vəsf olunmayan nədir ki, ey Əba Muhammed? Bu məktub mənə xəllaldan gəlib. Məni bir işə dəvət edir. Bu işə hamıdan çox layiq olduğumu düşünür. Bizim tərəfdarlarımız çağırışdan uzun müddət sonra onun yanına Xorasana gəldilər. Bu gün o onlara güvənərək məni müsəlmanlara xəlifə təyin eləmək istəyir. Nə vaxtdan onlar sənin tərəfdarların olub? Əba Sələməni Xorasana sən yönəldib qara geyinməsini əmr etdin? Yoxsa onlardan hər hansını adı və nəsli nəsəbi ilə tanıyırsan? Onlar necə sənin tərəfdarların oldu? Halbuki nə sən onları, nə də onlar səni tanımırlar. Bu sözünlə nə demək istəyirsən? Allah bilir ki, mən hər bir müsəlmana nəsihət verməkdə səhlənkarlıq eləmirəm. O ki qalmışdı sənə, Əba Muhammed. Biz mənə gələn şad xəbəri düz Bəni Ümeyyə dövlətinin bərpa olduğu gündən gözləyirik. İndi də istəyirsən güclü ordu olduğu bir vaxtda mən ondan üz çevirim? Ey Əba Muhammed, özünü batil şeylərlə allatma. Həqiqətən bu dövlət bu qövm üçün olacaq. Əbu Talib ailəsindən olan heç bir kişinin olmayacaq. Sənə gələn mənə də gəlmişdi. Salamat qal. Yəməniyə qəbiləsindən olanlara nifrət bildirirsən. Halbuki onlar nüfuza və yüksək məqama malikdilər. Bəs qəbilələr arasında olan ittifaqlarla nə edəcəksən? Bundan sonra səninlə kim qalacaq? Sənin nə işinə qalıb ey Cüley? Mən sənin işinin düzgün olmasını istəyirəm. Belə getsə qorxuram ki, hakimiyyət sənin əlindən çıxa və düşmən də səni aldadaraq məğlub eləyə. Sən ağlını itirmiş qocasan. Səndən məsləhət almaq səhvdir. Vallah, sən və sənin əmirin həlak olmuşsunuz. Eyni sür Bəni Üməyyənin günəşi sizin əlinizlə batacaq. Əskər! Ağlını itirmiş bu qocanı aparın və Qəndəz qalasının zindanına atın. Qoy orada nəyə layiq olduğunu görsün. Nə Cəfər ibn Muhammed, nə də Abdullah ibn Həsən mənə cavab vermədilər. Düşünürəm onlar əmrliyə razı deyillər. Təcili bu məktubu Ömər İbn Əli İbn Hüseynə çatdır. Bəlkə o qəbul eləyib bizim işimizi həll eləyə. Tələs. Ağam,
Mesopotamyadan yüklü karvan gəlir ağam. Onda əvvəllər heç kimin görmədiyi gözəl paltarlar, dəmir qab-qacaq, rəngli saxsı qablar var ağam. Bilirsiniz nə gözəldilər? Bəs bunu hardan bildin? Ağam, əlinizdəkilərdən birini mənə verin, deyim hardan bilirəm. Bu xəncərin itiliyini dadmaq istəyirsənsə, dediklərini bir də görüm nə deyirsən. Ağam, mən... Bu məktubu necə gətirmisən, o cür də qaytar. Ey ağam, bu imamətdir, sənə qızıl boşqabda gəlib. Onu rədd eləyirsən? Məyər dədə babaların xilafətin sizə aid olduğunu demirdilər? Məktubu sahibinə qaytar. Mən onu tanımıram ki, cavab yazım. Gör özünün və bizim başımıza nə oyun açdın ey ibn Səyyar. Nə demək istəyirsən? Kəramani kimi adamı həbs eləmək? O sənin yanına Bəni Ümeyyə hakimiyyətini təhlükədən xilas eləmək üçün gəlmişdi. Sən bunun üçün belə qəzəblisən? Dediyin o Kərəmani? Ağlını itirmiş bir qocadır. Onun üçün elə ən gözəl yer qaldığı həmin qaladır. Kərəmanini təhqir eləməklə ərəblərin böyüklərini qəzəbləndirmisən. Yeməniyyə qəbiləsi sənə kömək eləməyə vəznə sənə qarşı çıxır. Sənin onlara daha çox ehtiyacın var, nəinki onların sənə. Belə danışmaqla həddini aşırsan. Bundan artıq məni özümdən çıxarma. İstəyirsənsə məni öldür. Yox, yazığın gəldisə, onda məni də Kərəmanini atdığın qalaya at. Sakit olun ağam. Otur! Hardadır? Günün yarısı keçdi, hələ heç nə görməmişik. Bilmirəm ağam. Mən kərvan sahibi ilə danışmışdım ki, burada görüşək. Bilmirəm nə olub. Qulaq as axmağın bir axmaq. Hardadır dediyin karvanlar? Bura ac canavarlarla qaynaşır, cavab ver. Yəqin onlar yaxınlaşırlar ağam. Hanı? İndi göstərəcəyik. Tez ol, tez ol. Qaçaq, qaçaq. Sənə bir sir açacağım. Daha onu gizlədə bilmirəm, Xədicə. Sir? Səni heç başa düşmədim. De görüm bacıların arasında nə sir ola bilər Şeyma? Xədicə, ərini mən öldürmüşəm və heç peşman deyiləm. Sən? Dediklərin doğrudur. Gecə vaxtı tək başına onu sən öldürmüsən? Onu iki şeyə görə öldürdüm. Birincisi günahsız insanları öldürdüyünə görə, ikincisi də sənə görə. Bircə demək ki, üçüncü səbəb də var. Özümə görə. Bu da üçüncü. Başqaları da var, onların da dərsini verəcəm inşallah. Evləndim, bir qızım da oldu, adını Səkinə qoydum. Onu anasının yanında qoyub, dostlarla bura gəlmişəm, səndən rastlaşdığım yerə. Onda de ki, xəbərim olmadan əmi olmuşam. Qaydanda nənəmiz ona çox şad olacaq, görərsən. Hələ bibisi Şeymanı demirəm. Görəsən atamın ölümündən sonra o necədir? Nənəmiz indi özünü necə hiss eləyir? Nənəmiz, bax, bu qaya parçası kimidir. Ancaq yenə də kədərli günlər onu üzüb. Atamın ölümünü yavaş-yavaş unudur. Amma sənin sağ və yaxud ölü olduğunu bilmədiyi üçün müsibəti günü-gündən təzələnir.
İmam İbrahimin ölümündən sonra hamısı mənim dəvətimi rədd elədi. Onların heç biri Əbu Abdullah Sadiqlə müqayisə oluna bilməz. Lakin o da rəhbərliyi rədd elədi. Cəmaatın ətrafımızdan dağılmaması üçün biz gərək müharibə eləyək. Sonrasına isə baxarıq. Doğru deyirsən. Bugün müharibənin vaxtıdır. Sabahsa siyasətin. Bunlara hələ nə qədər dözəcəksiniz ağam? Özünüzü xilas eləmək istəmirsiniz? Məni buradan necə çıxara bilərsən? Buradan heç kuş sağ-salamat çıxa bilməz. Sənsə məni buradan qaçırmaq istəyirsən. Burada elə bir yeri var ki, yağışın suyu düz oradan axıb gedir. Qalanın bir divarından düz qalanın aşağısındakı gölə kimi. Özünüzü hazırlayın. Xilas olacaqsınız. Səbr eləmək lazımdır, övladım. Nəyi münasib bilirsən, onu da elə. Mən sənə güvənirəm. Allah köməyin olsun. Gecənin bu vaxtı tək başına hara gedirsən? Asimə söz vermişəm ki, nənəm sağalan kimi atamın qatillərini gəbərdəcəm. Şeyma, sən dəli olmusan? Əskərlər bu dəqiqə hər yerdədirlər. Başına bir iş gəlməsindən qorxuram. Qorxma Xədicə. Sən xalıma bax, mən tez qayıdacam. Mənim üçün qətiyyən narahat olma, gecikməyəcəm. Görüşərik. Sağ-salamat. Mədinə şəhəri. Ağam, bunlar gəlmək istəyənlərin bir qismidir. Sizə beyyət eləmək, sizi görmək və eşitmək eşqi ilə müxtəlif yerlərdən gəliblər. Bunlar sizin şiyə və müridlərinizdir. Onlarla haqq bayrağını ucaltmaq üçün dənizi belə almaq istəsəz, sizinlə birgə olarlar. Ey müfəssəl, ibrət sayın çoxluğunda deyil. O, qəlblərin inandığındadır. Onun əsasında olan tərbiyədədir və bədən üzvlərinin ona vərdiş etməsindədir. Möminlərin əmiri Əli, Allahın salamı ona olsun, belə bəyan etmişdi. İnsanların bir qismi bizi Allah və Rəsulu üçün sevir. Allah onları məhəbbətlərinə görə mükafatlandırsın. Bir qismi isə bizi yaşayışı üçün bir vəsilə deyə və yaxud da sərvət üçün sevir. Başqa bir qismi bizimlə zinətlənmək üçün bizi sevir. Biz də bizimlə zinətlənənlərə zinət ey müfəssəl. Ey mənim ağam, qəlblərdə olanları yalnız Allah bilir. Allaha and olsun ki, sizin dedikləriniz doğrudur. Şeyma, sənə nə olub? Başına bir iş gəlib? Yox, elə bir şey deyil. Lənətə gəlmiş son nəfəsində biləyimi dişlədi. Biraz ağrıyır. Gəl, keç içəri. Cəfər ibn Mühəmmədin tərəfdarlarının bitərəf qalması bizim Bəni Haşimin haqqını tələb etmədə və bayrağını ucaltmaqda mövqeyimizi zəiflədir. Əbu Abdullah bilir ki, bu müharibə deyil. Və bizim qaldırdığımız bayraq deyil. Biz bu işi özümüz üçün istəyirik, onun üçün yox. O öz cavabında çox qətiyyətli idi. Həqiqətən Cəfər ibn Mühəmməd atası İmam Baqirin vəsiyyətinə əməl eləyir. O Zeydə Bəni Ümeyyə qarşı çıxmamağı məsləhət görmüşdü və ona xarabalıqda açılacağını xəbər vermişdi. Cəfər atasının ölümündən sonra yolunu bilik, elm yaymaqla, haqq qılıncını Hişam və onunla müxalif olanların üzünə çəkməklə davam elədi. Bununla da onun dünyanın hər tərəfində tərəfdarları əmələ gəldi. Muhammed Baqir bilirdi ki, insanların ağlını cəlb eləmək üçün söz, qılınc və qandan daha nüfuzlu və kəskindir. Bir halda ki, Sadiq bizə qarşı deyil, deməli o Bəni Üməyyənin də tərəfində deyil. Onun tərəfdarlarından bəzilərini Əhl-i Beytə kömək eləmək bayrağı adı altında öz tərəfimizə cəlb eləyə bilsək, Mərvan ibni Məhəmmədi məğlub eləmək üçün bizə kömək eləyər. Haqlısan.
Açıldı ağam. Tez olun, gəlin. Əlvida, ey qaranlıq, kirkli məkan. Biz insanlara öz həvəs və istəyimizlə fətva versək, həlak olanlardan olarıq. Biz bunu Allah Rəsulunun sözünə əsasən və bizdə olan elmin əsasları ilə eləyirik. O elm bizdə irs olaraq böyükdən kiçiyə keçir. Bunlar qızıl və gümüşlərini topladıqları kimi, biz də elmimizi toplayırıq. Allahın salamı ona və ailəsinə olsun. Mənim sözüm atamın sözüdür. Atamın sözü babamın sözüdür. Babamın da sözü Hüseynin sözüdür. Hüseynin də sözü Həsənin sözüdür. Həsənin də sözü möminlərin əmirinin sözüdür. Möminlərin əmirinin sözü də Allah Rəsulunun sözüdür. Allah Rəsulunun sözü də Allah Taala'nın kəlamıdır. Film 2013-cü ildə Salam studiyasında dublyaj olunmuşdur. Dublyajın rejissoru Natiq Şəkərəliyev, tərcümə edənlər Rəhman Abdullayev, Fərid Camalov, redaktor Vüqar Həsənov, qrafika Elmar Vəliyev, dublyajın baş prodüseri Emin Abbasov. Filmi dublyaj etdilər İlham Əskərov, Kazım Abdullayev, Nəcibə Hüseynova, Ofeliya Novruz qızı, Gülnarə Zülalova, Qədir Mirzə, Vüsal Xalıqoğlu, Rövşən Məmmədli, Pərviz Məmmədrızayev. Texniki dəstək Butafilm Kino şirkəti.